Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış jurnalist Elvin Baskallı ve ailə üzvləri ağır qəzaya düşüb. News24 AZ haber verir ki, bu barədə sosial şəbəkədə yaxınları paylaşım edib. Elvin Baskallı ve ailə üzvlərinin olduğu avtomobilin bir neçə dəfə açdığı Elvin Baskallı'nın durumunun ağır olduğu bildirilir. Qeyd edək ki, Elvin Baskallı hazırda Azər İstilik Təhsisatının mətbuat katibidir.